Yəqin gördünüz özünüz, baxdınız. Oyun ola ki oyun haqqında danışasan, olmayan oyun haqqında danışmaq çox çətindir. Bugün komanda böyük bir psixoloji təzyiq altında uduzmaqdan qorxan kimi meydançaya çıxmışdı və ən zəif 6 oyunda ən zəif oyununu keçirdi. Həm müdafiədə, həm yarım müdafiədə, həm hücumdə heç bir şey, gözdə qalan bir şey yox idi. Sadəcə ikinci hissədə bir hücum qolla nəticələndi və biz artıq səbəylə arxaya çəkildikdən sonra bizdə elə ustalığı yüksək futbolçu yoxdur ki, o oturuşmuş müdafiəni yaran bir futbolçumuz yox idi. Yara bilmədi, uzun ötürmələrin deyək ki, gəlməməndisən orada da biz uğur qazana bilməzdik. Bu da təbii idi. Çox ağır bir vəziyyətə düşmüşük olduqca. Yəni, hər dəfə əgər oyun üslubunda inkişaf deyirdisə, varsa, ümid edirdik sabah, ancaq bugün xüsus deyə bilmirik. Ona görə ki, bayaq dediyim kimi, müəyyən ki, inkişafdan ümumiyyətlə normal oyundan belə söhbət edə bilməzdi. Artıq vəziyyət kritik bir vəziyyətə çatıb. Elə bir vəziyyətdədir ki, çıxmaq buradan olduqca çox çətin olacaq. Ancaq buna baxmayaraq, irəli baxmalıyıq. Nə olursa olsun, nə olursa olsun, irəli baxmalıyıq. İrəlidəki oyunlarımızı fikirləşməliyik. Yox, ən başçası turnir cədvəlində olduğumuz yer, futbolçulara topladığımız xal və turnir cədvəlində olduğumuz yer baskı altında. Buradan çıxmaq üçün böyük güc lazımdır və o güc həmişə sıxaraq təzyiq altında qalır və elə bir ki, futbolçular tam açıla bilmirlər, yəni rahat oynaya bilmirlər. Hər dəfə tutduğumuz mövqi futbolçuları təzyiq altında saxlayırdı. Yox, belə deyim ki, sadəcə artırılan vaxt məni qane eləmədi. Səbəbdir bu günləri uduzmuşuqsa hər bir şeyin üstünə atan. Ancaq mən hakimlikdə bir şey görmədim ki, hansısa düzgün olmayan bir şeylər oldu. Emosiyada hansısa bir momentdə mən reaksiya verə bilərəm. Ancaq ümumi götürsə hakimlikdən pis hakimlik olmadı. Bir dənə sadəcə mənim etirazım oyunun çox 4 dəqiqə artırılması oldu. Sadəcə ilkinin yerdə qalmasında düz 3 dəqiqə 15 saniyə keçmişdi və 5 əvəz edicilə oraya hesablasan, təxminən 7 dəqiqəyə yaxın, minimum 7 dəqiqəyə yaxın vaxt artırmalıdır. Ancaq əfsuslar olsun ki, heç o 4 dəqiqə heç əvəz etmələrin dəqiqəsi eləmir. Sadəcə bu, qalan ancaq pretensiya yoxdur hakimliyə. Bizim seçim imkanımız kiçikdir. Yəni, kansa böyük dəyişiklik eləmək üçün lazımdır. Bu günlər o böyük dəyişiklik eləmək vacibdir. Ancaq seçim imkanımız çox cüzdür, ona görə məcburuq. İndiki futbolçularla ustalıq səviyyəsini artırmaq və bir yerdə xəttə arasında olan əlaqəni, bərpanı davam elətdirməli. Çox ona görə çox yaxşı sual verdin ki, doğrudan Qarabağdan sonra bir ümid farici komanda həqiqətən inkişafın, belə deyək ki, ucalan bir xətt üzrə inkişaf eləyə bilər. Ancaq bugünkü oyun göstərdi ki, yox. Yəni bu komanda o bayaq dediyim təzyiq üstündə qalaraq açıla bilmədi. Yəni ki, bugün üç xal lazımdır bizə. O üç xalı qazanmaq üçün, qələbəni qazanmaq üçün çox güc, bayaq dediyim, çox çalışmaq lazımdır, onu edə bilmədi. Yəni, dediyiniz kimi, əsas suala gəlsək ki, nə eləmək gücündəyik, sadəcə başımızı salıb aşağı daha çox işləməliyik. Bu günləri ustalıqla biz heç bir komandanı üstələyə bilməyəcəyik. Qalır ancaq funksional hazırlıq, funksional hazırlıq, bir də taktiki cəhətdən daha ağırlı oynamaq qalır. İki şey qalır, iki şeyin üstündə işləməliyik. Dediyim kimi, əllərimizi hələ qaldırmaq tezdir, 6 turdan sonra olduqca tezdir. Mən elə gəlir ki, inanıram ki, qalxacaq. Bayaq dediyiniz kimi, olan şeylə biz tutmalıyıq, buradan başqa bir yolumuz yoxdur. Başqa bir işıq yolu görmürəm, hansısa bir başqa variantla o problemlərə yanaşmaq. Bir yolumuz qalır, bu yoldur, ondan başqa bir yol görmürəm.